Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike la. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'du. Demeli Allah Azze ve Celle'nin izniyle Şeyh Muhammed bin Abdülvahhab rahimahullah'ın 4 kaida metninin şerhini okumağa başlayacak Allah'ın izniyle. Bu metin çok əzəmətli bir mətnlərdir, mətnlərdəndir tohid babında qısa olmasına, müxtəsər olmasına baxmayaraq həqiqətən bu mətnlə tohidin həqiqəti şirkin həqiqətindən seçilir. Əgər biz fikir versək, ümmətdə baş verən bu ixtilaflara fikir versək, İnsanların şirkə düşməsinə, qəbirlərə ibadət etməsinə, ulduzlara, günəşə, aya və s. ibadət etməsindən əsas problemə baxsaq, görərik ki, necə ki, müəllimi, Abdurrahman müəllimi Yəmənin alimlərindən olan, Əhlüsünnə və Cəmaət alimlərindən olan öz kəlamında buyurur, əgər biz ümmətdə baş verən ixtilaflara baxsaq, fikir versək, görərik ki, bəzisi bir əmələ şirk deyir, bəzisi bu əməlin tohid olduğunu deyir, bəzisi bu əməlin sünnət olduğunu deyir, bəzisi bu əməlin bidət olduğunu deyir. İxtilaf var. Görürsən ki, şirk olan şeyi bəzi firqələr nə deyir? Deyir ki, bu təvəssüldür, bu tohiddir, bu ibadətdir, bu sünnədir. Görürük ki, ümmətdə şirk baş verib, qəbirlərə ibadət və s. Yəni, bunların səbəbinə baxsaq, yəni, elə bilməyin ki, qardaşlar, həmin o insanlar o şirkə bilə-bilə edirlər və yaxud etdiklərinin şirk olduğunu bilərəkdən edirlər. Xeyr. Əksinə, bütün bunların problemi nədir? Tohidin həqiqəti ilə şirkin həqiqətini bilməmək. Tohidin mənasını düzgün qavramamaq. Şirkin mənasını bilməmək. Bundan da dar çərçiviyə alsaq, lə iləhə illallah kəlməsinin, şəhadət kəlməsinin, hansı ki, İslamın rəmzidir, tohid kəlməsidir. Ən birinci qula vacib olan kəlmədir. Və qula bu dünyada ən birinci vacib olan kəlmədir, elə də bu dünyadan çıxanda da deyəcəyi ən vacib olan kəlmədir. Onun mənasını bilməmək. Lap dar çərçiviyə alsaq, ilahın ibadətin mənasını bilməmək, şirkin mənasını bilməmək. Ona görə də hər kəs əgər fikir versək, yəni etdikləri bu şirkə demirlər ki, biz şirk edirik. Onu şirkdən görmürlər. Niyə görə? Çünki lə iləhə illallah kəlməsini başqa cürə təfsir ediblər. İlah kəlməsini başqa cürə təfsir ediblər. Allahın istədiyi kimi yox. İbadət kəlməsini şəriətdə bu istilahlardan olan, şəri terminlərdən olan bu kəlmələri Allah və Rəsulunun istədiyi şəkildə başa düşməyiblər. Mənaları nə ediblər? Təhrif ediblər. Eləcə də şirkin mənasını təhrif ediblər. Ona görə də bu gözəl mətin, Tohiddə olan bu əzəmətli mətin kiçik və qısa olmasına baxmayaraq bu mətində tohidin həqiqəti şirkin həqiqətindən seçilir. Düz yol sahibləri başqalarından fərqlənir və dəvətin imamlarından olan Muhammed bin Abdülvahhab bu risaləni yazmaqla Baxmayaraq ki, bu risalə kiçikdir, az səhifələrdən ibarətdir, lakin bunu yazmaqla Allah onu müvəffəq eləyib. Kiçik risalədir. 4 qayda zikr eləyir Qurandan, lakin Allahın müvəffəqiyyəti ilə bu qaydaları həm elm tələbəsi üçün, həm də sıravim, müsəlmanlar üçün çox vacib qaydalardır ki, bunu bilsin. Və müəllifin də bu məsələ barəsində, bu mövzu barəsində çoxlu danışıb.
bir tək bir risaləsi yoxdur, bir kitabı yoxdur. Bu barədə Durar Səniyyə əsərində də risalələri var. Həm geniş danışır, həm orta həzmli risaləsi var, həm də qısa həzmli risaləsi var. İndi oxuyacağımız risalə bu məşhurlaşan insanların arasında yayılan müxtəsər olan risaləsidir. Müxtəsər olan risaləsidir. Yəni ümumiyyətlə əgər fikir versək görərik ki, yəni tövhidi öyrənmək iki yerə bölünür. Tövhidi öyrənmək. Biri tövhidin özünü bilməkdir. Biri də tövhidi öyrəndikdən sonra tövhidi pozan şeyləri öyrənirsən. Şirkin nə olduğun, küfrü, nifaqı, bir də asirikləri. Bunları öyrənirsən. Niyə görə? Çünki tövhidini qorumaqdan ötürü. Çünki əgər insan şərri bilməsə, şərri düşəcək. Ona görə Hüzeyfə radiyallahu anh deyir ki, insanlar Peyğəmbər sallallahu aleyhi və sələmdən xeyri soruşardılar. Mən həmişə ondan şəri soruşardım. Niyə? Ona düşməyə qorxduğuma görə. Əgər fikir versək, sahabilər ümmətin ən xeyirli insanlarıdır. Və ən alim insanlarıdır. İlmdə ən dərin olanlardır. İmanda ən kamil olanlardır. Niyə görə? Çünki onlar bu iki şeyi özlərində ən kamil olaraq gerçəkləşdirə bilər. İki şey nədir? Birinci, tövhidi kamil şəklində biliblər və sonra da şirki və bidətləri və asilikləri də kamil şəklində biliblər. Onların o xeyri və şəri kamil şəkildə bildiklərinə görə onu da layiqində nə ediblər? Yerinə yetiriblər. Və bu dörd qayda ilə Allahın izni ilə yəni tövhidin həqiqəti şirkin həqiqətindən nə olur? Seçilir. Ona görə də çox mühüm bir qaydadır, çox mühüm bir risalədir. Xüsusilə də yəni yaxşı olardı ki, 3 əsas risaləsini oxuduqdan sonra, öyrəndikdən sonra ondan sonra bu risaləyə nə olar? Bu risaləyə keçib, oxuyub öyrənərsiniz. Müəllif rəhməhullah birinci öz risaləsinə Bismillahirrahmanirrahim Allah Azə və Cəllənin adını zikirləməklə başlayır və deyir ki, Bismillahirrahmanirrahim Əsəllahəl-Kerim Rabbəl Ərşəl-Azim Əyyətəvəlləkə fiddünyə vəl-əxirə Kerim olan və əzəmətli Ərşin Rəbbi olan Allahdan istəyirəm ki, sənə dünya və ahirətdə dostluq etsin. Və yəcəələkə mübərəkən əynəmə kund, harda olursan ol, səni mübarək etsin. Və yəcəələkə mimmən izə uqtiyə şəkərə və zəbdülyə sabərə və izə əznəbə istəqfər fə innəhə uləi sələs unvanü səadə. Sonra buyurur ki, rəhməhullah, və Allahdan istəyirəm ki, səni özünə nimət verildiyi vaxt şükr edən, başına müsibət gəldiyi zaman səbr edən və günah etdiyi zaman tövbə edən qullardan etsin. Həqiqətən bu üç şey səadətin, xoşbəxtliyin ünvanıdır. Səadətin, xoşbəxtliyin ünvanıdır. Fikir verin, görürük ki, müəllif rahiməhullah, yəni, bu risaləsində risaləyə oxuyana, onu öyrənənə, əzbərləyənə dua etməklə başlayır. Və Allah Əzzə və Cəllədən istəyir ki, Allah onu dünya və ahirətdə onu özünə dost etsin. Və bu duasında da Allah Əzzə və Cəllənin kərim olması ilə Allaha təvəssül eləyir. Şək yoxdur ki, Əl-Kərim Allah Subhanahu wa ta'alənin isimlərindəndir. Cömert mənasındadır. Kəram da, cömertlik də Allah Azə və Cəllənin sifətlərindəndir. Və kərim də o şəxsdir ki, istənildikdə verir. Necə ki, Allah Azə və Cəllə qüdsi hədistə buyurur ki, Ənə ində zanni abdi bi fəlyadunnə bi məşə. Mən qulumun zənn etdiyi kimiyəm. Məni barədə istədiyi şeyi zənn etsin. Və eləcə də rahimehullah öz duasında Allah Əzzə və Cəlləyə onun əzəmətli ərşin Rəbbi olması ilə təvəssül edir.
Allah Azze ve Celle əzəmətli ərşin Rəbbidir. Və hörmətli ərşin Rəbbidir. Ərş də, ərş lüğətdə padişahın taxtına deyilir. Ərş ən böyük məxluqdur və ən yüksək məxluqdur, ən uca məxluqdur və ən ağır məxluqdur. Allah Azze ve Celle onun üzərinə yüksəlməklə, ucalmaqla onu xüsusiləşdirib, necə ki, Quranda bir neçə ayədə Allah Azze ve Celle özünü vəsf edib ki, Ər-Rəhmənu aləl ərşistə və 7 yerdə Quranda keçir ki, Allah Azze ve Celle, yəni Rəhmən ərşə istiva etdi. İstiva da sələflərə görə alə vartəfə və səidə, yəni ucaldı, yüksəldi, qalxdı mənasındadır. Yəni fikir verin, müəllif rahimehullah duasının qəbul olması üçün Allaha Allahın ad və sifətləri ilə təvəssül elədi. Təvəssül insanın duasında duasının qəbul olması üçün vasitə tutmasıdır. Şəri təvəssül də 3 cürdür. Biri ümumən 3 cürdür. Biri Allaha onun ad və sifətləri ilə təvəssül etmək. Yəni daha xeyirlidir ki, insan duasına münasib olan Allahın isimlərini zikr eləsin. Əgər Allahdan ruzi istəyirsə, Razzaq olan adını zikr eləsin. Tövbə eləyirsə, Təvvab olmasın, Rəhimli olmasın, günahların Qafur, Rəhim olmasını zikr eləsin. Şəfa istəyirsə, Şafi adı ilə Allah Azze və Celle-yə təvəssül etsin. Bu təvəssülün birinci növüdür. İkinci növü sağ salih bir insanın duası ilə təvəssül etməsi. Necə ki, sahabələr Peyğəmbər sallallahu əleyhi və səlləm sağ vaxtı gələrdilər Peyğəmbər sallallahu əleyhi və səlləmə deyərdilər ki, ya Rasulullah, dua et, quraqlıqdır, mal qara həlak oldu, mal dövlət həlak oldu, Allah yağış yağdırsın. Peyğəmbər sallallahu əleyhi və səlləm də Allaha dua eləyərdi, Allah yağış yağdırardı. Üçüncü növ təvəssül insanın öz salih əməli ilə Allaha təvəssül etməsidir. Necə ki, Quranda da varid olub, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində də varid olub, xüsusilə də məşhur hədislərdəndir ki, insanlar arasında o 3 nəfər səfərə çıxırlar, səfər əsnasında bir mağarada gecələməli olurlar, bir qaya parçası aşıb mağaranın qapısını bağlayır. Onlar Allah Azze biri deyir ki, sizi buradan yalnız Allaha öz salih əməllərinizlə dua etmək qurtaracaq. Hərəsi özünün Allah üçün etdiyi salih əməllərlə Allaha dua edib təvəssül edirlər. Və duada da ən gözəl, ən xeyirli təvəssül Allah Azze və Celləyə onun ad və sifətləri ilə təvəssül etməkdir. Və şeyxin də Allah Azze və Celle'dən istədiyi dua o idi ki, Allahdan istədi ki, Allah bu risaləni, bu mətni, bu kitabı oxuyan, onu öyrənənə dostu olsun. Onun dostu olsun. Şək yoxdur ki, Allah kimi özünə dost tutarsa, bütün səadətin bütün növləri onda cəm olunar. Bütün xoşbəxtliyin bütün növləri onda cəm olunar. Və Allah kimi özünə dost tutarsa, o hər şeydə müvəffəq olar. Və qurtuluş, düz yolda olmaq və bütün şərlərdən qorunmaq ona hasil olar və dünya və axirətdə də saadətə yetişər. Necə ki, Allah Taala buyurur ki, Allahu veliyyullezine amanu yukhrijuhum minaz-zulumati ilan-nur. Allah iman gətirənlərin dostudur. Onları zülmətdən nura çıxarır. Əgər Allah insana dost olarsa, o zaman salih qulları da insana dost olar. Ona görə də mələklər möminlərə 3 yerdə deyəcəklər. Birinci ölüm vaxtı, ikinci dirilişdə, dirilən vaxtı və üçüncü cənnətdə deyəcəklər ki, "Nəhnu əvliyəukum fil həyatid dunya və fil axira." Biz
həm dünya həyatında, həm də ahirət həyatında sizin dostlarınızıq. Həqiqətən xoşbəxt insan odur ki, həm Allah onun dostu olsun, həm də Allahın salih qulları onun dostu olsun. Allahdan istəyir ki, Allah qula dünya və ahirətdə dost olsun və Allah onu nimət verildiyi zaman şükr edən qullarından etsin. Əgər Allah qula bir nimət verərsə, şükr eləsin. Allah ona bir müsibət göndərərsə, səbr etsin və günah etdiyi zaman istiğfar etsin, Allahdan bağışlanma diləsin və həqiqətən belə insan, bu üç şey cəm edən insan səadəti, xoşbəxtliyi hər tərəfli özündə cəm edən insandır. Ona görə də müəllif rahiməhullah buyurur ki, فَإِنَّ هَذِهِ الثَّلَاثِ عُنْوَانُ السَّعَادَةِ Həqiqətən bu üç şey səadətin, xoşbəxtliyin nə idi? Xoşbəxtliyin ünvanıdır. Yəni, qulun və insanın səadəti bu üç halda olmasındadır. Çünki insan bu dünyada bu üç şeydən qırağa çıxmır. Bu üç şeyin içində dəyişir. Ya nimət içindəsən, ya müsibət içindədir. Başına bir müsibət gəlir və yaxud günahdadır. Allah ona bir nimət verdiyi də nə eləyir? Şükür eləməyə tələsir. Şükür də nədir? Şükür böyük bir ibadətdir. Tohidin və Allaha olan qulluğun xülasəsidir. Özüdür. Qulluğun özüdür. Və şükür üç rükun üzərində qurulub. Üç rükunu var şükürün. Birincisi, qəlbin etirafı. Qəlbinlə etiraf eləməlisən. Necə ki, Allah da Allah naşükürlər barəsində buyurur ki, يَعْرِفُونَ نِعْمَةَ اللَّهِ فُمَّ يُنْكِرُونَهَا Onlar Allahın nimətini bilirlər qəlbləri ilə, sonra neynirlər? Onu inkar eləyirlər. Allah da Allah deyir ki, وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنَ اللَّهِ Sizə verilən nimətlərin hamısı Allah tərəfindən. Bunu bilməlisən, etiqad eləməlisən, qəlbinlə etiqad eləməlisən. Etiraf eləməlisən ki, bu gələn nemətlərin hamısı Rəbbim tərəfindən. Mən işlədim, qazandım, mən bildim, mən ticarətin yollarını biləm, alverin yollarını biləm, onu bilirəm, bunu eləyirəm, yaxşı oxumuşam və yaxud ata-babamdan qalıb, öz elmimlə qazandım, yox. Qəlbinlə neynəməlisən? Çünki bunlar hamısı nədir? Nemətə küfürdür. Qəlbinlə etiraf edirsən, ikinci dilinlə səna edirsən və iqrar edirsən, Allah Azze və Cəllə şükür və təriflər deyirsən ki, Allah həmd olsun, Allah şükürlər olsun, o niməti Allaha nisbət edirsən ki, mən heç kiməm, səhə kimi minlərlə, bəlkə 10 minlərlə, 100 minlərlə insanlar var ki, səndən daha ağıllıdır, səndən daha çalışqandır, səndən daha qüvvətlidir, işləyir, heç nə qazanmır. Misal üçün, lakin Allah da Allah sənə neyiniyir, sənə müvəffəq edib, sənə verib. Dili ilə neynirsən, sənə eləyirsən və dili ilə iqrar eləyirsən və üçüncü rükunu isə bu neməti Allahın razılığında xərcləyirsən. Tək dilinlə, qəlbinlə, dilinlə yox, üçüncü neynirsən, neməti Allahın razılığında işlədirsən. Allah təala sənə göz verib, harama baxmırsan. Əl verib, harama tutmursan. Əyaq verib, harama getmirsən, məscidə gedirsən. Dil verib qibət eləmirsən, söhüş söhmürsən, boş-boş danışmırsan, Allahı zikr eləyirsən, Quran oxuyursan, pul verib, para verib, haram şeylərə xəşləmirsən, Allah yolunda xəşləyirsən, sənin üzərvə vacib olan şeylərdə xəşləyirsən. Kim nimətin ardından bu üç şeyləri əda eləyərsə, yerinə yetirərsə, həmin insan xeyirlə müjdələnsin, artıq Allaha olan şükrünü yerinə yetirilmişdir. Baxmayaraq ki, insan yenə də təqsirkərdir. Allaha ona layiq şəkildə şükür eləyə bilmir. Lakin Allah da əşşəkurdur.
Şakir şakırdır. Yəni quldan az olan o şükrü qəbul edir. Bu qədər nimət verib, bu qədər nimət verib. Az da bir şükür edirsən, yerinə yetirirsən, Allah Taala nə edir? Allah Taala səndən o şükrünü qəbul edir. Birinci nimət verildikdə nə edirsən? Şükür edirsən. Şükrün də rükunu neçə idi? 3 dənədir. Qəlbdən etiraf edirsən, dillə səna edirsən və həmin o niməti Allahın razılığında sərf edirsən. İkincisi, ona bəla gəldikdə, müsibət gəldikdə, imtihan gəldikdə səbrə tələsir, səbr edir. Səbr də qula verilən ən böyük nimətlərdəndir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, bir kəsə səbirdən daha xeyirli və daha əfsəl bir vergi verilməyib. Səbir insana verilən ən xeyirli və ən əfsəl şeydir. Və səbirdə qəlbi, həm qəlbi həbs edirsən, saxlayırsan, həm dili saxlayırsan, həm də əzaları müsibət gəldiyi zaman yaraşmayan şeylərdən saxlayırsan, qoruyursan. Əgər insan öz qəlbini qoruyarsa, saxlayarsa ümitsizliyə qapanmaqdan, səbirsizlikdən və Allah barəsində ona yaraşmayan bir şey zənn etməzsə və öz dilini şikayət etməkdən qoruyarsa, saxlayarsa və öz əzalarını pis, çirkin feillərdən, əməllərdən qoruyarsa, hansı ki yaraşmaz feillərdir, yaxasını cırmaq kimi, saçı yolmaq kimi, yanağı qopartmaq kimi bu bənzər şeylər o zaman Allah tərəfindən nemətlə müjdələnsin. Çünki Allah Taala buyurur ki: "Və bəşşirəs sabirin səbr edənləri müjdələ. Əlləzinə izə əsabətum musibətun qalu inna lillahi və inna ileyhi raciun." O şəxslər ki onlara müsibət baş verdikdə deyirlər ki, həqiqətən biz Allaha məxsusuq və həqiqətən biz onlara qayıdacağıq. Və Allah Taala buyurur ki, وَمَنْ يُؤْمِنْ بِاللَّهِ يَهْدِ قَلْبَهِ Kim Allaha iman gətirərsə, onun qəlbinə hidayət edər. Başqa qiraətdə gəlir ki, يُهَدِّ قَلْبَهِ Qəlbini sakitləşdirər. Al-Qamar Rahimullah deyir ki, o elə bir insandır ki, başına müsibət gəlir, və bilir ki, Allahdandır, razı qalıb və təslim olub. Kim müsibət vaxtı səbir ibadətini yerinə yetirərsə, səbir qulluğunu gerçəkləşdirərsə, onun bu imtihanı və bu müsibəti artıq ona bir nimətə çevrilər. Bu bəlası onun üçün bir hədiyyə olar. Səbir edənə. Fikir verin, kim səbir? Səbir vaxtı, müsibət vaxtı səbir edirsə, onun başına gələn müsibət nəyə çevrilir? Nemətə çevrilir. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnə izəmil cəzə mə izəmil bələ fə innəllahi izə əhəbbə qovmən ibtələhum fə mən radiyə fələhu rida fə mən səxitə fələhu suqt. Həqiqətən böyük mükafatlar, böyük əzirlər böyük müsibətlərlədir. Allah bir qövmü sevərsə, onları imtihan eləyər, onlara bəla göndərər. Kim razı qalarsa, Allah ondan razı qalar. Və kim qəzəblənərsə, Allah ona qəzəblənər. Deyə bilərsiniz ki, Allah necə yəni sevdiyi bir insanı müsibət göndərir? Allah sevdiyi bir insanı necə sınağa çəkir? İbn Teymiyyə də bu barədə soruşurlar. İbn Teymiyyə buyurur ki, rahimullah, məna olaraq deyir ki, çünki qul deyir, naqislik içindədir. Qul naqislik içindədir. Mümkün deyil ki, qul həmişə düz yolda olsun. Qul xataşardır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər Adəm evladı nədir? Xata edəndir, günah edəndir. Allah Azərbaycan Azərbaycanlərinin rəhmətindəndir ki, ona müsibət göndərir. Görürsən ki, əyğin sağa atırdı, deyir, aha, mən deməli nəsə
O günahı elədim, Allah mənə bəla verdi. Tez tövbə eləyir, nə eləyir? Qayıdır. Allah Teala insanı belə qaytarır. Və yaxud insan Allah Teala istəyir ki, sən ən yüksək dərəcəyə çıxasan cənnətdə. Lakin o əməlləri edə bilmirsən. Allah sənə müsibətlər göndərir. Həmin o müsibətlərlə səbr edirsən, günahların təmizlənir. Səbr edirsən, dərəcələrin nə olur? Dərəcələrin yüksəlir. Ona görə də başlarına ən böyük müsibət gələnlər kimlərdir? Peyğəmbərlər və sonra onlar daha çox bənzəyənlər, sonra onlara daha çox bənzəyənlər. Yəni səbr barəsində həqiqətən kim səbr eləyərsə Allah Azze və Cəlliyə, Allah Teala o müsibəti onun üçün nemətə çevirər. Həmin o müsibət səbəbi ilə günahları təmizlənər, Allah qatında ucalar, yüksələr və kim səbr etməzsə Allahın qəzəbinə nail olar. Allah Teala möminləri imtihan olaraq onlara müsibətlər göndərir. Kim Allahdan razı qalırsa, Allah ondan razı qalır, qəzəblənənə də Allah Teala neynir, qəzəblənir. Yəni, birinci nə idi? Nemət verildikdə şükür etmək. İkinci nə idi? Bəla gəldikdə, müsibət gəldikdə səbr etmək. Üçüncü də günah etdiyi zaman istiğfar eləmək, Allahdan bağışlanma diləmək. Allah Teala müttəqi möminlər barəsində buyurur ki: "Vellezine izâ fa'alû fâhişeten ev zalemû enfusahum zekerullâhe festeğferû li zunûbihim ve men yeğfiru zunûbe illallah." Pislikler etdikləri zaman o şəxslər ki, pislikler etdikdə, günahlar etdikdə və yaxud özlərinə zülm etdiyi zaman Allahı xatırlayıb öz günahları üçün Allahdan bağışlanma diləyərlər. Allahdan başqa günahları kim bağışlayar? Həqiqətən heç kəs. Ən əzəmətli və ən böyük istiğfarda, Allahdan bağışlanma diləməkdə qəlblə dilin bir araya gəldiyi istiğfardır və təsirli tövbə, təsirli istiğfar hansı ki öz sahibini qurtarır, qurtarır həmin o günahlardan, Allahın əzabından, qəlblə dilin cəm olduğu istiğfardır. Qəlb günaha görə peşmançılıq çəkir və bir də həmin günaha dönməyəcəyini əzm edir. Dilə gəldikdə isə dil Allaha dua edir, ondan bağışlanma diləyir və deyir ki: "Əstəğfirullah, Allahdan bağışlanma diləyirəm." Və ən kamil, ən faydalı istiğfar da bu istiğfardır. Yəni tövbənin fəziləti və onun təsiri barəsində varid olan dəlillər də bu növ istiğfara və tövbəyə aiddir. Hansına? Qəlblə dilin cəm olduğu istiğfara. Yəni əgər insan bu üç şeyə müvəffəq olarsa, üç şey nə idi? Vali. Səbr etmək, şükür etmək, vali. Birinci nə idi? Nemətə şükür etmək. İkinci, Məhəmməd. Günah istiğfar eləmək. İkinci. İkinci səbr etmək. Hə, səbr eləmək. Nəyə? Müsibətə. Üçüncü. Günahlarda istiğfar eləmək. Günah etdiyi zaman istiğfar eləmək. Yəni birinci, Allaha şükür etmək nimətinə görə, müsibət gəldiyi zaman səbr etmək, günah etdiyi zaman nə eləmək? İstiğfar etmək. Kimdə bu üç şey cəm olarsa, bu üç şeyə müvəffəq olarsa, artıq dünya və axirətdə xoşbəxtliyin ünvanına nail olub. Və Allahın həmin qula xeyir istəməsinin əlamətidir bu üç hal. Ki Allah Teala artıq həmin qula nə istəyib? Xeyir istəyib və o dünya və axirətdə xoşbəxtdir. Yəni çünki insanlar dünya və axirətdə iki qismə bölünür. Ya xoşbəxtdir, ya da nədir? Bədbəxtdir. Ya xoşbəxt, ya da bədbəxt. Necə ki Allah Teala deyir ki: "Fəminhum şəqiyyu və səid." Onlardan bir qism bədbəxtdir, bir qism də nədir?
xoşbəxtdir. İnsanlar necə ki bu dünyada da iki sinifə bölünürlər, bu iki qismə bölünürlər, dünyada da belədir. Bir qism Allaha itaətlə, tohidlə bu dünyada xoşbəxtdir və bir qism də küfür və asiliklə nədir? Bədbəxtdir. Və eləcə də axirətdə bu xoşbəxtlik və bədbəxtlik daha çox bəyan olacaq və izhar olacaq, aşkara çıxacaq. İnsanlar iki firqiyə bölünəcəklər axirətdə. Birincisi xoşbəxtlər, ikincisi də bədbəxtlər. Necə ki Allah təala deyir: "Fəminhum şəqiyyun və səid." Onlardan bəziləri bədbəxtdir, bəziləri də nədir? Xoşbəxtdir. Bədbəxtlərə də bildiyimiz kimi Allahın qəzəbi var, Allahın əzabı var. Xoşbəxtlərə isə Allahın cənnəti və rəhməti var. Deməli, bu üç şey, məsələ ki var, hər müsəlman lazımdır ki, bu məsələlərdə dursun, dayansın, fikirləşsin və özünü haqqı hesaba çəksin bu məsələlərdə. Həqiqətən mən beləyəmmi? Yəni, neymət verdikdə şükür eləyirəmmi? Müsibət gəldikdə səbr eləyirəmmi? Günah etdikdə tövbə edirəmmi? Bağışlanma diləyirəmmi? Əgər elədirsə, o zaman xeyirlə müjdənsin. Artıq dünya və axirətdə olan səadətin, xoşbəxtliyin səbəbinə nail olmuşdur. Və bu başlanğızda şeyx birinci bildiyimiz kimi, yəni kitaba bu başlanğızla başlayır müəllif rahiməhullah və bu duanı edir, birinci dua edir və bu da alimin tələbəsinə olan rəhmətindəndir. Çünki tələbə xeyir istəyir, ona gözəl davranmaq, qəşəy davranmaq yaraşır və bu da əhlüsünnə və cəmaatda alimlərlə öz tələbələrinin arasında olan gözəl əlaqiyə, gözəl münasibətə dəlildir. Və bu gözəl başlanğıc da müəllif rahimehullah sanki İbn Qeyyimin Əl-Vabilus-Sayyib kitabından götürüb, çünki İbn Qeyyim rahimehullah da öz Vabilus-Sayyib kitabında bu başlanğıcla başlayıb. Şək yoxdur ki, bu ən gözəl başlanğıclardandır və başarılı açılışlardandır ki, müəllif rahimehullah birinci dua ilə başlayır ki, hətta oxuyan qəlbi genişlənsin, sevinsin və ondan sonra gələn məsələləri daha da qəlb genişliyinə qəbul etsin. Əgər sən tələbəyə gözəl şəkildə başlayarsansa, gözəl şəkildə dua ilə və ona xoş sözlə başlayarsansa, sonradan o səndən qəbul edər, gözəl şəkildə qəbul edir. Yox, pis şəkildə başlayarsansa, azalamaqla başlayarsansa, nə olar? Bu, onun qəbul etməsinə haqqı mani olar. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm, əgər fikir versək, sahabi Peyğəmbər sallallahu aleyhi və sələm müamələlərindən idi ki, Muaz radiyallahu anh bir dəfə deyir ki, Muaz, ey Muaz, mən səni sevirəm. Mən səni sevirəm. Sənə elə bir şey öyrədim ki, hər namazın arxırında onu denən. Allahummə anni alə zikrik və şükrik və husni ibadətik. Bu duanı öyrətməmişdən qabaq Peyğəmbər sallallahu aleyhi və sələm ona nə deyir? Deyir ki, mən səni sevirəm və sənə olan sevgimdən, sənə olan şəfqətimdən, sənə olan rəhmətimdən deyir ki, istəyirəm ki, sən bunları eləyəsən. İnsan, eləcə də müəllif rəhmələ görürük ki, oxuyana necə gözəl dua edir, müvəffəq olmasını istəyir Allahdan. Onun üçün xeyir istəyir. Allahın ona dost olmasını istəyir ki, hətta nə olsun, qəbula daha yaxın olsun. Bu qədər kifayətlənək Allahın izni ilə. Allah da Allah bizə işli faydalanlardan etsin. Allah da Allah bizim də naqisliklərimizi bağışlasın. Subhanaka Allahumma və bihamdika əşhədu an la ilaha illa ənt əstəğfiruka və tubu ilayk. İndi bir açılış kimi başladıq. İnşallah bu